Güney Azərbaycan Demokratik Türk Birliyi Başqanı Sayın Əjdər Tağızadə İranda gedən son etirazları şərh edib. İran adlanan yerdə gedən etirazlar tsunamiyə bənziyir. Etirazlar bu gün səngisə də bundan daha güclü hadisələrin baş verəcəyi açıq-aydın görünür. Millətlərə təzyiqlər, basqınlar davam etdikcə, İran dünya terrorizminə dəstək verdikcə dağılmağa davam edəcək. Bu gün İran rəsmiləri özlərini ibadət əhli göstərsələr də, Avropada onlar ailələri ilə çimərliklərdə gəzib ən bahalı mehmanxanalarda əylənirlər. Milyardlarla, milyardlarla bunlar demək ki, oğurluqla məşğuldurlar. Öz uşaqları, öz demək ki, ailələri. Baxın, görün ki, bunlar göstərirlər ki, alınlarına o qədər möhür yapışdırırlar, alınları qaradır. Amma həmin adamların uşaqları, ailələri, qızları Kanadalarda, Amerikada, Avropada lüt gəzirlər, keflərindədirlər. Nə əməllərlə də məşğuldurlar ki, demək ki, şəkillərini özləri çəkirlər. Pivə içib, lüt gəzmək bunların ən kiçik işləridirlər. Yəni bu günlərdə görürsən ki, adamlar deyirlər ki, gedin xəstəsiz, dərman yoxdur, ey insanlar, gedin demək ki, pirlərə, məscidlərdə dua eləyin və yalvarın, dua yazdırın. Amma özləri, ən başda duranları durur həkimə getmək üçün gedir Almaniya kliniklərində, necə gördün, abırsız edib oradan qaçaq saldırlar. Ya bu günləri əl, qol kəsib zindanlarda, zindanda olan həbsə alınan insanları gənclərə zorlamağı tavsiye edən ayətullahlar, özləri demək ki, kostum geyirlər, Kanadalarda, Amerikada şeflə gedib gəlirlər. Bunu hamı bilir. Yəni, bunlar bir gizli söhbətlər də deyir. Azərbaycan türləri də bunların hamısını görür və bu günləri Azərbaycan türləri...